Azərbaycanla münaqişənin başlaması deməkdir. Bakı və İrəvan sülh sazişini Ankarada imzalayacaq. Ruslar bizə qarşı hücuma keçdi. Qriqoryan. Avropa İttifaqı Ermənistana yeni missiya göndərəcək. Luqanskın işğalı başa çatdı. Gerasimov yenə elan etdi. Tuneldə qalan qatarlardan sərnişinlər evakuasiya edildi. Qodnisanova fəxri ad verildi. Ermənistan Baş naziri Nikol Paşinyan yeni konstitusiyanın preambulasında müstəqillik bəyannaməsinə istinad edilməməli olduğunu bildirib. Axar TV xəbər verir ki, bu barədə Ermənistanın Baş naziri Nikol Paşinyan bildirib. Yeni konstitusiyanın mətnində Ermənistanın müstəqillik bəyannaməsinə istinad olub-olmaması ilə bağlı çoxsaylı müzakirələr gedir. Bundan xəbərdaram. Bu məsələ ilə bağlı mövqeyimi açıq şəkildə bildirmişəm. Yeni konstitusiyada müstəqillik bəyannaməsinə istinad olmamalıdır. Bunun izahı nədir? Çox sadə əsaslandırması var. Bundan əvvəl də dəfələrlə Qarabağ hərəkatının davam etməməsinin vacibliyi barədə danışmışam. Əgər bugün yeni konstitusiya qəbul etsək və bu konstitusiyanın preambulasında müstəqillik bəyannaməsinə istinad varsa, bu Qarabağ hərəkatını davam etdirdiyimiz deməkdir. Əgər Qarabağ hərəkatını davam etdirsək, bu Azərbaycanla münaqişəni yenidən başlatmağımız deməkdir. Əgər Azərbaycanla münaqişəni yenidən başlatsaq, bu sülhün mümkün olmadığı deməkdir. O bildirib. Xatırladaq ki, Ermənistan konstitusiyasında istinad edilən müstəqillik bəyannaməsində Azərbaycan və Türkiyəyə qarşı ərazilər yer alır. Rəsmi Bakı yekun sülh sazişinin imzalanması üçün bu məqamın konstitusiyadan çıxarılmasını tələb edib. Ermənistan hökuməti məsələni konstitusiya dəyişikliyinə dair referendumla həll etməyə çalışır. Azərbaycanla Ermənistan arasında 2025-ci ildə Vaşinqtonda paraflanan sülh sazişinin 2026-cı ilin sonuna qədər Türkiyədə imzalanması ehtimalı artıb. Ankara da bunda maraqlıdır. Axar TV xəbər verir ki, bu sözləri politoloq Elxan Şahinoğlu qeyd edib. O bildirib ki, Ermənistan rəsmiləri Türkiyədə keçirilən müxtəlif konferanslarda iştirak edir. İkili görüşlərdə Türkiyəli həmkarları ilə əməkdaşlığın genişləndirilməsi yollarını müzakirə edirlər. Ermənistan Baş naziri Nikol Paşinyan da son açıqlamalarının birində iki ölkə arasında hərtərəfli əməkdaşlığa başlamaq üçün münbit şəraitin yetişdiyini deyib. Gündəmdə iki ölkə arasında sərhədin açılması mövzusu da var. Bu məsələ Ankara ilə Bakı arasında koordinasiya edilir. Bir neçə gün əvvəl Parlamentlərarası İttifaqın İstanbulda keçirilən toplantısında Ermənistan parlamentinin sədri Alen Simonyanla görüşən Türkiyə Böyük Millət Məclisinin sədri Numan Qurtulmuş Ermənistana Türkiyə, Gürcüstan, Azərbaycan formatına daxil olmağı təklif edib. Alen Simonyan bu təklifdən məmnun qaldığını gizlətməyib. Bu gedişatı nəzərə alaraq Azərbaycanla Ermənistan arasında sülh sazişinin Ankara və ya İstanbulda imzalanması hamı üçün faydalı olar. Avropa Şurası Parlament Assambleyası hibrid təhdidlər və onların arxasında dayanan mümkün təsir mexanizmləri ilə bağlı narahatlığını ifadə edib. Qlobal İnfoaz xəbər verir ki, bu barədə Aşpada Ermənistanın nümayəndə heyətinin üzvü Hripsime Qriqoryan məlumat verib. O bildirib ki, Rusiya Ermənistana qarşı yeni hibrid hücumlara başlayıb və bu cür hücumlar çərçivəsində maliyyələşdirmə, dezinformasiya kampaniyaları və səslərin satın alınması kimi vasitələrdən istifadə olunur. Onların sözlərinə görə bu proseslər çərçivəsində dezinformasiya kampaniyaları aparılır. Eləcə də qanunsuz maliyyələşdirmə və səslərin satın alınması kimi hallara rast gəlinir. Qriqoryan bu cür fəaliyyətlərdə Rusiya faktoruna da işarə edib. Rusiya bizə qarşı hücuma hazırlaşır, artıq dezinformasiya kampaniyaları aparılır. Eləcə də qanunsuz maliyyələşdirmə və səslərin satın alınması kimi hallara rast gəlinir. Bu açıq-aşkar ölkəmizə qarşı hibrid müharibəsinin başlanılması deməkdir, deyə o bildirib. Aşpa üzvü vurğulayıb ki, mövcud çağırışlara baxmayaraq ölkə hakimiyyəti demokratik kursu davam etdirmək niyyətindədir. Bu istiqamətdə beynəlxalq tərəfdaşların dəstəyinin vacibliyi qeyd olunub. O əlavə edib ki, seçki prosesinin şəffaf və ədalətli keçirilməsi üçün həm milli, həm də beynəlxalq səviyyədə koordinasiyalı fəaliyyət böyük əhəmiyyət daşıyır. Avropa İttifaqının Xarici İşlər Nazirləri aprelin 21-i Ermənistanda yeni mülki missiyanın fəaliyyətə başlamasına icazə veriblər.
Axar TV Teleqrafa istinadla xəbər verir ki, bu barədə Azatutyun məlumat yayıb. Bildirilib ki, missiya İrəvana seçki prosesinə qarşı xarici manipulyasiyalar, kiberhücumlar və qanunsuz siyasi maliyyələşdirmə kimi hibrid təhdidlərlə mübarizədə kömək edəcək. Məlumata görə missiya yaxın aylarda fəaliyyətə başlayacaq. 2 illik mandata malik olacaq və Ermənistan Respublikasında Avropa İttifaqı tərəfdaşlıq missiyası adlandırılacaq. Qərara əsasən Ermənistan Respublikasında Avropa İttifaqı tərəfdaşlıq missiyası Avropa İttifaqının Ermənistan-Azərbaycan sərhədinə yerləşdirdiyi birliyin missiyasını əvəz edəcək. Ermənistan Respublikasında Avropa İttifaqı tərəfdaşlıq missiyasının 4 illik mandatı 2027-ci ilin əvvəlində başa çatır. Yeni missiyada əsasən paytaxtda Ermənistan hakimiyyəti ilə sıx əməkdaşlıq edəcək 20-30 nümayəndənin olması gözlənilir. Xatırladaq ki, Ermənistanda parlament seçkiləri iyunun 7-sində keçiriləcək. Luqansk Xalq Respublikasının azad edilməsi tam başa çatdı. Axar TV xəbər verir ki, bunu Rusiya Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Valeri Gerasimov deyib. O bildirib ki, hazırda bütün istiqamətlərdə hücum davam etdirilir. Mart-aprel aylarında keçirilən əməliyyatlar zamanı Rus qoşunları 34 yaşayış məntəqəsini və təxminən 700 kvadrat kilometr ərazini nəzarətə götürüb. Slavyansk və Kramatorsk istiqamətində irəliləyiş də qeydə alınıb. Bölmələr bu şəhərlərin şərq kənarlarından təxminən 12 və 7 kilometr məsafədə yerləşir. Qeyd edək ki, Rusiya Müdafiə Nazirliyi aprelin 1-də Luqansk vilayətinin işğalının tam başa çatdırıldığını elan etmişdi. Xəbər verdiyimiz kimi, bugün Bakı metropolitenin təmas reysinə verilən gərginlikdə nasazlıq yaranıb və qatarların hərəkəti dayandırılıb. Axar TV xəbər verir ki, Qaraqarayev Nərimanov mənzilində tuneldə qalan qatarlardan sərnişinlərin evakuasiyası təhlükəsiz şəkildə həyata keçirilib. Həmin görüntüləri təqdim edirik. Bakı metropolitenindən bildiriblər ki, saat 15:00-da metronun fəaliyyəti bərpa olunub. Rusiyanın Azərbaycan əsilli milyarderi Qodnisanov Sankt-Peterburqun fəxri xeyriyyəçisi adını alıb. Axar TV xəbər verir ki, bu barədə Minval məlumat yayıb. Məlumata görə Sankt-Peterburqun Qanunvericiliyi Məclisinin sədri Aleksandr Belski Kievskaya Ploşadın həmtəsisçisi Qodnisanova Sankt-Peterburqun fəxri xeyriyyəçisi döş nişanını təqdim edib. Qeyd olunub ki, mükafat humanitar işlərə və mədəni irsin qorunmasına verdiyi töhfələrə, o cümlədən Kronştat Dəniz Katedralının və digər tarixi binaların bərpasına görə verilib.